Karşıma deyir ki, deyir, nə almışsan, deyir, filan şey almışam, peşmək şey almışam. Deyir ki, bəs sən bilmirsən, birisi bir gün uşaqlarım, mənim nəsə bayramıdır, nədir? Mən onlar üçün nəsə almalıyam, bir şey eləməm. Deyir ki, qalmadı da pulun, hamısını qal. Sən götür isti tava, semişka tavasını, götür kişinin təpəsinə qoy. Yox, var da belə qadınlar var da. Bir iki şey də elə. Gör o kişinin sən uşaqların gözünün qarşısında sən necə alçaldırsan. O fərdi şeylərdir, bir iki elə. Yazıq kişinin, sən götür tavanın təpəsinə qoy kişinin. Elə ailə kəsdikdir də Azərbaycanda. Məsələn deyirəm də, biri bu şəkildə qaçırıb. O kişini saxlamaq olar. Kişi deyib, ha. Kişi kişi olsun. Özdə qarmon çalan, bir dəqiqə, qarmon çalan da anası ölmüş. Qarmonunu götürüb. Kəməri salıb çiynindən. Başlayıb çalmağa. Nə, pləkanlardan düşdü, getdi. Hə, getdi. Gəlirsən, burada qırğın, mərəkə, ürəyin gedir, yalvarırsan. Axırda baxır ki, kişi tavayla vurur. O kişi mən nətər qaytarım. İndi kişi özü üçün tapıb, bir xanım. Belə qarmonların dillərini kimi təmizləyir bütün gün. Ayırdır. Belə ayaqqabısını təmizləyir. Belə nazını çəkir. Deyir, baş üstə. Kişi də toylara gedir. Kimi qarmon çalan qoşursan? Qoşur. Ha. İndi ayır, dedi, bəli. Deyim də sənə. O kişi başına taba vurulur. Bəli, təhqir olunur. Sonra təhqir olunur və qarmonu götür çala-çala pilləkənə. İndi mən məsələn deyirəm də, yəni ki, mən onun yanına nə demək istəyirəm ki, acıq verə-verə getdi. İndi gəl düş. Mən çıxım, onu mən qalan geri qaytarmışam. Necə geri qaytara bilərsən? Mümkün olan bir şeydir.